Böyük Britaniyada yaradılmış və 12 ölkəni təmsil edən Beynəlxalq Səyahətçilər Qrupunun Qarabağa və Şərqi Zəngəzura səfəri başlayıb. Səyyahlar artıq Azərbaycanın Xocavənd rayonundakı Azıq mağarasında olublar. Qrupa tanınmış Azərbaycanlı səyyah Mehraj Mahmudov bələdçilik edir. 30 nəfərlik qrupa Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, İrlandiya, Belçika, Almanya, Fransa, Danimarka, Niderland, İtaliya, İspanya, Braziliya və Rusiyadan olan nümayəndələr daxildir.